Ermənistan silahlı qüvvələri 2020-ci ilin sentyabrından noyabrına qədər davam edən döyüş əməliyyatları zamanı qanuna zidd olan raketlərlə hərbi və mülki hədəflər arasında ayrı seçkilik etmədən Azərbaycana zərbələr endirib. Bununla bağlı Human Rights Watch Beynəlxalq İnsan Haqları Təşkilatının hesabatında məlumat yer alıb. Hesabatda qeyd edilib ki, aparılan araşdırma zamanı Ermənistan Silahlı Birləşmələrinin Azərbaycandakı mülki əhalinin yaşadığı ərazilərə ballistik raketlər, top mərmiləri və iri çaplı silahlardan 11 dəfə zərbə endirildiyi müəyyənləşib. Ağdam, Bərdə, Füzuli, Gəncə, Göranboy, Naftalan və Tərtərdəki şəhər qəsəbə kəndlərinə Erməni hərbi qüvvələri tərəfindən edilən hücumlar zamanı mülki şəxslər öldürülüb və mülki obyektlər dağıdılıb. Hesabatda o da qeyd edilib ki, oktyabrın 4-ü və 17-si arası Gəncəyə edilən hücumlar 32 mülki şəxsin ölümünə səbəb olub. Bu hücumlarda idarə olunmayan Smerç artilleri raketləri və Skat B ballistik raketlərindən istifadə olunub. Sənəddə həmçinin Azərbaycan Baş Prokurorluğunun rəsmi məlumatına istinad edilib. Bildirilib ki, silahlı münaqişə vaxtı 98 mülki şəxs həlak olub, 414 nəfər yaralanıb, 3000-dən çox ev və 100 yaşayış binası dağıdılıb və ya ciddi zərər görüb. Minayə Zamanova, Baku TV.